Təqribən 220 növ dəniz canlısının orqanizmləri plastik kütlə mikrosisəciklərini udur. Onların yardan çoxu insan tərəfindən qidada istifadə edilir. Bura quşlar, tısbağalar və məməllər aid edilmir. İri balıqların əti insan üçün təhlükəli deyil, çünki mikrosisəciklər balığın yalnız bağırsaqlarında qalır ki, bu da qidada istifadə olunmur. Əsas təhlükəni dəniz məhsulları təşkil edir, çünki onların içalatı əvvəlcədən təmizlənmir. Bu barədə BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının yeni hesabatında bildirilir. Məruzənin müəllifləri plastik kütlənin 5 mm və ondan aşağı diametrdə olan xırda hissəciklərinin ətraf mühitə və insan sağlamlığına təsirini tədqiq ediblər. 1950-ci ildən başlayaraq plastik məhsulların istehsalı və istehlakı daim artır. 2015-ci ildə bu göstərici 350 milyon ton təşkil edib. Əsrin ortalarında bəşəriyyətin ildə 1 milyard ton plastik kütlə istehsal edəcəyi gözlənilir. Mikrosisəciklər butulka, stəkan, balıq Çılıq torları kimi iri məhsulların parçalanması nəticəsində həmçinin xırda elementlərdən ibarət müxtəlif materialların, məsələn, cilalayıcı tozunun istehsalı zamanı əmələ gəlir. Toksinlər insan orqanizminə su, hava və dəniz orqanizmləri vasitəsilə düşür. Xüsusilə də bu içalatı qabaqcadan təmizlənməyən dəniz məhsullarına aid edilir. Lakin iri balıq da təhlükə mənbəyi ola bilər. Çünki plastik kütlənin nano hissəcikləri balığın bağırsaqlarından hoparaq qan damarına düşə bilər. Məruzə müəllifləri bəşəriyyəti birdəfəlik plastik qablaşdırmadan istifadə etməməyə, onu dənizə atmamağa, balıqçılıq ləvazimatlarının plastik elementlərini daha ekoloji təmiz variantlarla əvəz etməyə, həmçinin inkişaf etməkdə olan ölkələrdə plastik ləçikləndirmələrin monitoringini təkmilləşdirməyə çağırıblar. Azərbaycanda plastikdən düzəldilən məhsullardan istifadənin azaldılması istiqamətində işlər aparılır. Azərbaycan Respublikasında plastik qablaşdırma tullantılarının ətraf mühitə mənfi təsirinin azaldılmasına dair 2019-2020-ci illər üçün tədbirlər planı təsdiq edilib.